Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bir ay önce xərçəkdən dünyasını dəyişən Tünzalə Əliyevanın kızı anasının sənətini davam etdirəcək. Dövlət Kukla Teatrının mətbuat katibi Həmidə Nizam kızı bildirib ki, Zəhra məşqlərə gəlir və anasının sənətini davam etdirmək niyyətindədir. Teatrımızın tərkibində istedadlı uşaqlardan ibarət Oyuq Teatr Studiyası fəaliyyət göstərir. Zəhranın səhnəyə marağını və istedadını nəzərə alan studiyanın rəhbəri Səidə Haqverdiyeva uşağın atasının və yaxınlarının müraciətini cavabsız qoymayıb. O artıq studiyaya gəlir və tam təmənnasız burada məşqlərdə iştirak edir. Zəhra digər uşaqlarla birlikdə səhnə danışığı və hərəkətləri, vokal və xoreografiya dərsləri alır. Bundan başqa o, sosial-mədəni layihələrdə bir çox tamaşalarda yer alacaq. Zəhra səhnəni sevir, valideyn itkisinin fərqindədir. Ümumiyyətlə, ona xüsusi həssaslıqla yanaşırıq. Uşaqlar və müəllimlər çalışırlar ki, onu kədərindən uzaqlaşdırsınlar. Ən əsası, Zəhra anası ilə fəxr edir. Deyir, anam çox istedadlı idi və mən də anam kimi məşhur aktrisa olacağam. Uşağın bunu özünə təlqin etməsi çox gözəldir deyə mətbuat katibi qeyd edib.